Hər gün zəng elə, ya da yaz. Ana, bu kollecdir, sağalmaq kursu deyil. Hər şey yaxşı olacaq. Düzünü demək, yoxsa hərəkət? Düzünü demək. Həyatında seks olub? Hərəkət. Onda istəyirik ki, sən Hardinlə öpüşəsən. Mən bu oyunu oynamıram. Bomba qızdı. Dərin bir sual. Bu Hardin Scott kimdir? Məncə yaxşı olar ki, sən məndən uzaq durasan. Mənim sevimli yerimə xoş gəlmisən. Mən elə bilirdim, sən ancaq dost olmaq istəyirsən. Biz heç vaxt dost ola bilmərik. Mən hər saniyə səni düşünürəm. Sən çox gözəlsən. Sənə olan hisslərimi heç nə dəyişə bilməz. Ehtiyatlı ol. Nə olub axı? Bu Hardinlə bağlıdır. Elə şeylər var ki, sənin heç xəbərin də yoxdur. Sən böyük səhv eləyirsən. O sənin qəlbini qıracaq. Sənin arzuların nədir?